Gördüyünüz bu proyekt vasitəsilə yatırımsız bir şəkildə reklamlara baxaraq, videolar izləyərək əlavə ödəniş ala bilərsiniz dostlar. Eyni zamanda burada sadəcə reklam və video izləyərək deyil, oyunlar oynayaraq və sorğuları da yerinə yetirərəkdən əlavə olaraqdan ödəniş ala bilərsiniz. Yenidən hər birinizi salamlayıram dostlar. Göstərəcəyim bu proyektin linki şərhlər bölməsində olacaq. Oradan daxil olursunuz. Daxil olduqdan sonra yuxarı bölmədə Sign In bölməsi olacaq. O bölmənin üzərinə klikləyərək çox rahat bir şəkildə Google hesabınız üzərindən qeydiyyatdan keçmiş olursunuz dostlar. Və daxil olduqdan sonra qarşınıza belə bir səhifə gələcək. Mən də yeni səhifə açmışam. Gördüyünüz kimi balansımız sıfırdır. Sizlərlə birlikdə bu proyektin necə işlədiyini, necə reklamlar izləyərək daha çox gəlir əldə etmək olar, bunu sizlərə göstərəcəm. Əvvəlcə dostlar, burada verilən bizlərə yüksək ödəniş edən tapşırıqlar barəsində danışım. Məsələn, birinci tapşırığı buradan görürük dostlar. Sadəcə Binance-dan qeydiyyatdan keçməyən dostlarımız qeydiyyatını tamamlayırlar və burada tokeni almaq üçün, yəni 9000-lik tokeni almaq üçün, yəni 6 dolları, yəni aşağıda məbləği daxil edilib 6 dollar bir ödəniş almaq üçün ticarət etməkləri kifayət edir ki, daha sonra sizin balansınıza avtomatik olaraq 6 dollarlıq bir token əlavə ediləcək. Bu bölmələrdə zaten təlimat bölməsində bir-bir qeyd edilib. Təklifi qəbul edin bölməsi üzərinə kliklədikdən sonra, yəni aşağıda şərtləri daxil edirəm bölməni, tapşırığı tamamla bölməsinin üzərinə klikləyirsiniz. Qeydiyyat prosesini tamamlayıb KYC-dən keçdiyinizdən sonra pul və ya kriptovalyuta yatırıb ilk spot ticarətinizi etdikdən sonra sizin balansınıza avtomatik olaraq ödəniş ediləcək. Burada da məbləğ yazılıb, mükafat 6 dollarlıq bir ödənişdir. Ondan sonra digər tapşırıqlar da var. 60 sentlik bir ödəniş var. Məsələn, bunun da üzərinə klikləyib baxa bilərsiniz dostlar. Bir dəqiqə sizlərə bunu ətraflı bir şəkildə göstərim. Gördüyünüz bu sayta daxil olursunuz. Sayta daxil olduqdan sonra qeydiyyatdan keçirsiniz. Qeydiyyatdan keçdikdən sonra ən azı 5 qapalı proqnoza səs verin. Bunu etdikdən sonra, yəni bu tapşırıqları tamamladıqdan sonra geri gəlirsiniz və avtomatik olaraq sizin balansınıza ödənişlər ediləcək. Yəni siz sadəcə tapşırıqları edirsiniz, avtomatik olaraq sizin balansınız artmış olur dostlar. Sosial media tapşırıqları da var. Gördüyünüz kimi burada kiçik məbləğlərlə ödənişlər də edilir. Sadəcə takib etməyiniz sizdən istənilir. Və dostlar, gördüyünüz kimi aşağı bölmədə izləyin və qazanın bölməsi var. Bölməni də görürsünüz. YouTube videoları izləyərək qazan, hamısına baxın bölməsinin üzərinə klikləyib daha ətraflı bir şəkildə sizlərə göstərim. Gördüyünüz kimi çoxlu sayda burada tapşırıqlar var. Bu tapşırıqları yerinə yetirirsiniz və gündəlik olaraq bu tapşırıqlar yenilənir dostlar. Qeyd edim sizlərə. Gördüyünüz kimi 2 sentlik bir tapşırıqdır. Tutaq ki, burada mükafat üçün YouTube videolarına baxın. Bu bölmənin üzərinə klikləyirsiniz. Aşağı bölmədə sizlərə bu təlimatlar bölməsində zaten yazılır dostlar. Burada təlimatlar bölməsində gördüyünüz bütün məlumatları yerinə yetirdikdən sonra geri gəlirsiniz, avtomatik olaraq sizin balansınız yenilənmiş olur dostlar. Digər bir qazanc növündə dostlar sizlərə göstərim. Yuxarıdan 3 xəttin üzərinə bir dəfə klikləyirik. Kliklədikdən sonra referallar bölməsinin üzərinə klikləyib sizlərə verilən bu kodu kopyalayırsınız. Hər hansısa bir şəxsə göndərirsiniz. Həmin şəxsin isə qeydiyyatdan keçib müəyyən miqdarda tapşırıqları edib ödənişlər aldığı zaman sizlərə avtomatik olaraq balansınıza onların qazandığının 10%-i avtomatik olaraq gəlmiş olur. Buradan çıxarış etmək üçün də qazanc bölməsinin üzərinə klikləyirsiniz və burada cüzdanı qoşun bölməsinin üzərinə kliklədikdən sonra avtomatik olaraq, bir dəqiqə dostlar, kliklədikdən sonra cüzdanla əlaqə saxlayın bölməsinin üzərinə klikləyib istənilən bir cüzdanı yaradırsınız. Mən etibar cüzdanı, yəni Trust Wallet-dan istifadə edirəm. İstədiyiniz cüzdanı seçdikdən sonra sizin cüzdanınız bura qoşulmuş olur və minimum çıxarış 0.5 tokendir. Ödəniş bölməsinin üzərinə klikləyərək də avtomatik olaraq sizin cüzdanınıza qoşulduğuna görə balansınıza oturmuş olacaq dostlar. Videomuz bu qədər idi. Kanalımıza abunə olub bildirimləri açmağı və videoya like atmağı unutmayın. İndidən hər birinizə təşəkkür edirəm. Sağ olun, salamat qalın.